Amerika Birleşmiş Ştatları ilə Pakistan arasında mövcud olan xüsusi əlaqələrə baxmayaraq, Pakistan bir çox məsələlərin həllində Amerika siyasəti ilə üst-üstə düşən qərarlar qəbul etmir. Pakistan müstəqil dövlətdir və müstəqil siyasətə malik bir ölkədir. Digər tərəfdən Pakistan və Türkiyə qardaş dövlətlərdir. Bunu Pakistanın Qlobal və Strateji Araşdırmalar Mərkəzinin icraçı direktoru Xalid Teymur Əkrəm Riala müsahibəsində bildirdi. There were many other issues. Hər iki dövlət arasındakı əlaqələr yüksək səviyyədədir. Amerika tərəfindən qəbul edilən son qərar qardaş ölkələr tərəfindən dəstəklənməyəcək. Onu da qeyd etmək istəyirəm ki, genosidin Birləşmiş Ştatlar tərəfindən tanınması Pakistan xalqının da qəzəblənməsinə səbəb olub. Pakistan bu məsələdə Türkiyənin mövqeyini dəstəkləyir və dəstəkləməyə davam edəcək. Bir daha qeyd edirəm ki, Birləşmiş Ştatlar tərəfindən qəbul edilən bu qərar yanlışdır. Daha öncə də qeyd etdiyim kimi, sözgedən hadisənin baş verdiyi zaman erməni əhalisinin sayı 1,5 milyondan belə az olub. O zaman 1,5 milyon insan öldürülə bilərmi? Bu, tamamilə yanlış qərardır. Son olaraq, qərb ölkələrinin Türkiyənin daha güclü dövlətə çevrilməsinə mani olmağa çalışdıqları göz qabağındadır. Bütün bunlara baxmayaraq, Türkiyə güclü dövlətdir. Biz də öz növbəmizdə hər zaman Türk bacı və qardaşlarımızın yanındayıq. Qeyd edək ki, Pakistanın Xarici İşlər Nazirliyinin başçısı Mahmud Qureyşi 1915-ci il hadisələrinə görə Türkiyənin mövqeyini dəstəkləyib. Bu barədə diplomat Türkiyəli həmkarı Mövlud Çavuşoğlu ilə söhbətinin gedişatında ABŞ prezidentinin qondarma soyqırımla bağlı bəyanatını şərh edərkən deyib. Pakistanın Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Zahid Hafiz öz növbəsində bildirib ki, rəsmi İslamabadın fikrincə birtərəfli yanaşmalar və tarixi hadisələrin siyasi kateqorizasiyası ölkələrin arasında etibarı məhv edə və qütbləşməyə gətirib çıxara bilər. Zahid Hafizin sözlərinə görə Pakistan Türkiyə tərəfinin 1915-ci il hadisələri üzrə birgə araşdırma komissiyanın yaradılması haqqında təklifi də daxil olmaqla rəsmi Ankaranın bu məsələ üzrə konstruktiv mövqeyini dəstəkləyir.